Həll olanları deyir. Şey yəni, hə, bir xanım var, söyləyir, mən şokdayam. Amma hər halda həyat davam edir, proqramımız da davam edir. Mənim Instagram səhifəsi var, yazılar oxuyaq. Bəli, oxuyacaq. Amma mən bir şeyi vurgulamaq istəyirəm ki, bu belə idmanda da hər nə deyilirsə düz deyilir. Hə, hər nə deyilirsə düz deyilir. Ağa ağ, qaraya qara və nə proqramın aparıcıları neymiş, aparıcıları, nə proqramın qonaqları kimisə təhqir etməz, haşa. Tənqid, sağlam tənqid olar və bu keçərlidir. İdmanda Instagram 051-542-8107 WhatsApp 596-704 aktivdir. Qarabağ Wordlə oynayan bilet qazanmaq istəyirsə zəng edə bilərsiniz və Juventus United səfərindədir. Hesab nə olar? UEFA Çempionlar Liqasının himni gəlsin. Və Kamal Quliyevlə birlikdə bugünkü oyunlara hesablar alım. Sabah Mehman Rəsulov, Namik Abbasov burada olacaq. Həftənin 4-cü final fidilayəsində Anlars Almanov, Babək Quliyev, Kamal Quliyev. Həftənin 5-cü günü Argentinada keçirilən yeni etmələrin olimpiya oyunlarda medal qazanan qəhrəmanlarımız Şef Dimisyonla birlikdə burada da həftənin şənbə günündə çox dəyərli qonaqlarımızın proqram efirini dinləyəcəyiz. Həftənin 6 günü saat 20-də idmanda baş verənlər idmanda şüarı ilə idmanda Radio 104 FM YouTube kanalımız var ki, bütün proqramlarımızı oradan izləyə bilərsiniz. Elə bugünkü Kamal Quliyevin söhbətlərində qaçışanlar oradan izləyə bilərlər və www.space.fm.kral saytından Zimbabvedə olsa, Şri Lankada olsa, Rusiyada olsa fərq etməz, bizi dinləyə bilərsiniz. Eləmi? Kamal Quliyev və təbii ki, söhbətlərimizi davam etdiririk. Qatılacaq bizə. Qatılacaq və Üfaçı Mimonikası gəlirlədi ki. Gəlir. Hə, bu him gələndə insan tükləri biz-biz olur, tər axır insanla, bir həyəcan gəlir. Bugün hansı oyunlar var, Eldar sizə çatdırsın, sonra bir-bir oyunları söyləyəm. Çatdıracam, SMS-ləri oxuyun. Ha, buyur. Mən çox şadam ki, sənin kimi bir belə həmkarım var, nə maşallah. Oldu? Təşəkkürlər. Dayanmadan maşallah. Təşəkkürlər. Milli irs yazır bizə, salamlar olsun. Siz aparıcılar, möhtəşəmsiz əsasən. Siz möhtəşəmsiniz. Kamal müəllimi salamlayıram, Allah sizləri salamlasın. Təşəkkür. Və bizə yenə Türkiyədən yazırlar. Mərhaba. Mərhaba. Yalovadan salamlar. Oo, nə gözəl. Bax, Yalovadan tutmuş, nə bilmi, Rusiyanın müxtəlif şəhərlərinə kimi, İrandan tutmuş, Gürcüstandan tutmuş bizə yazırlar və mən hər birinə minnətdaram. Elə axı onlayn olaraq da bizi dinləyə bilərlər. Ona görə də ölkə fərqi yoxdur. Hardan olsanız, hansı şəhərdən, hansı kənddən olsa dinləyə bilərsiniz. Nə olur? Maraqlı SMS gəlib. Milis yazır Kamal müəllim haqqı deyəndir. Hər zaman haqqı deyəni qınayırlar. Tarix ədalət tərəfdarlarını unutmur. Xalq sənin yanındadır, arxandadır. Bəli. Artikə yazır Türkiyədən. Hızlı konuşunca yarısını anlamıyorum. Ya, o nənəmi anlamıyorsun? Çünki mən Azərbaycanca danışmam. Kamal Quliyev sürətli danışır. Aha. Kamal Quliyev daha bir üzr istəyirəm. Daha bir SMS-i bizə WhatsApp vasitəsilə Nazlı xanım yazır. Axşamınız xeyir olsun Eldar bəy və Anar bəy. Necəsiz? Siz yaxşı. Qonağınızı da salamlayıram. Xoş gəlib. Aha. Xoş gəlib, salamlayıram. Təşəkkürlər. Daha sonra nə yazırlar? Nə yazırlar? Heç nə yazmırlar. Gənc Çempionlar Liqasında kimlər qarşılaşır, hansı qullar qarşılaşır, onları biz dinləyəcəyimizi. Sonra Kamal Quliyev otaq gələndə o milli irsin SMS-ini onun üçün oxuyarsın. Mütləq oxuyaram. İdmanda Instagram 051-542-8107 WhatsApp və 596-704 aktivdir. Qarabağ Wars-la oyuna getmək istəyənlər zəng etsin, yazsınlar. Bəli, bugün qarşılaşır. United. Çempionlar Liqasında qarşılaşır, AEK Bavariya ilə qarşılaşır. Bu qrup Bavariya çox pis vəziyyətdədir. Bavariya 2-ci yerdədir hal-hazırda. 2-ci yerdədir. AEK 4-cü yerdədir. 0 xalı var. Bavariyanın 4 xalı var. Xalları söyləsək zaman çox uzun çəkəcək. Gəl bir-bir oynayaq. Zaman... Amma zəngi də qəbul etməmişsən. Kamal Quliyev gəldi. Milli irs sizə bir SMS yazıb Quliyev. Mən çox istərdim. Milli irs adlı bir Instagram səhifəçimiz. Bu SMS-i istəyirəm dinləyəsiniz. Eldar oxusun, buyur. Yazıb ki, Kamal müəllim haqqı deyəni cahillər hər zaman qınayırlar. Lakin tarix ədalət tərəfdarlarını unutmur. Xalq sənin arxandadır. Təşəkkür edirəm, minnətdaram kim yazıbsa onu. Əlbəttə ki, tarix heç vaxt unudulmur. Doğru. Tarixi unudanlar özlərini unudurlar. Tarixi də yazanlar qəhrəmanlar olurlar. Bunu bilsinlər. Doğru. Minnətdaram, təşəkkür edirəm. Və mən də öz xalqıma, öz millətimə sadiq olaraq, yəni bu sözləri deyirəm ki, yəni xalqım, millətim bilsin. Çünki, yəni yenə də deyirəm, burada biz kimisə, belə deyə, asıb kəsmirik, kiməsə göstəriş vermirik, kiməsə, belə deyə, yol göstərmirik. Sadəcə olaraq, hər birimizin haqqıdır fikrini söyləmək, bizim də haqqımızdır, fikrimizi haqqla, ədalətlə söyləmək. Bunu
Ayağa deyib dolaşanları bilmirəm, amma həqiqətən sizi çox sevirlər. İnanın, mən onu harda bildim. Siz, onlar da bir iki aydan çoxdur, bizim proqramda yoxsuz. Bəlkə de üç aydan çoxdur, sizin bizim proqramda yoxsuz. Mənə çox adam SMS yazır, bizi çox adam efirə zəng edirdi ki, niyə Kamalı çağırmış? Nəsə, aramızda incili yolu, demə, estağfurullah, yox. Sadəcə, biz tapa bilmirdik Kamalı, amma qovuşmuşuq, şükür qovuşdurana. Zəngimiz var, salam. Minnətdaram, necəsiz? Hacı bəy. Teşəkkürlər. Kamal Gülüyə burada sayılayıq. Buyurun. Bizim birbirimizle bu ikili oyunu necə ola bilər? Tamam, hesab da deyin. United Juventus. Təşəkkürlər. Çox üzr istəyirəm Kamal Quliyev. Dönə-dönə proqramımızın amana çox az qalıb. Milli komandamızla bağlı söhbətləri 4-cü gün eləyəcəyik. Çox az zamanımız qalıb. Bir iki cümlə nəsə söyləmək istəyirsə deyin, amma daha geniş 4-cü günə saxlayarıq. Yəni belə deyək, səfər oyununu izlədim. Maraqlı futbol oldu. Biz elə mən oynayan dövrdən də biz necə deyim biz öyrəşməmişik, nə də hazır deyilik. Yəni bir oyunu ya 3 gündən sonra ikinci olmalı. Həm də o qələbə hardasa bir balaca arxancılıq yarada bilər. Çünki bizim Maltiyə həmişə aşağıdan yuxarı baxmışıqlar. Doğru. Və bunu da unutmayaq ki, bütün ölkələr Malta kimi cırtdan boylu dövlətlər belə Lüksemburg kimi gördünüz ki. Yəni, bəli, 9 xalı var komanda. Yəni, mən xoşuma gəldi Lüksemburgda nə məsəl üçün? Onların sürətli əks hücumları. Yəni, çox xoşuma gəldi. Amma yenə də burada gördünüz, belə deyək də, diktavat eləyən tərəf biz idi, canım səlisin. Sadəcə olaraq artıq sonradan yığışmaq bir balaca alınmaq. Amma Qurban müəllimin, mən sizə deyərdim, gördüyü işlər bugünə qədər yetərli deyil. Yəni, Qurban müəllim özü də bunu deyir ki, bundan Qurban müəllim bundan sonra çox görəcək milli ilə bağlı. Çünki yavaş-yavaş bunların hamısını birdən Qurban müəllim görə bilməz. Bunların hamısını zaman lazımdır, zaman lazımdır vaxt lazımdır. Əlbəttə ki, vaxtla, zamanla inanıram ki, Qurban müəllim bunun öhdəsindən gələcək. Çünki bizlər hamımız sevinirik ki, bu günlər millinin sükanı arxasında Qurban müəllimdir. Ən azından bir, belə deyək də, kiməsə deyə bilməsə, kimsə sözümüzü eşitməsə, biz bir ən azından telefonumuzu qaldırıb Qurban müəllimlə əlaqə saxlayıb, öz sözümüzü, ürək sözümüzü Qurban müəllimə deyib fikrimizi bölüşə bilərik və o da həmişə, həmişə istəyir böyükdən kiçiyə qədər insanı dinləyən, qulaq asan bir insandır. İnsana qiymət verən bir insandır, fikirə qiymət verən bir insandır. Ona görə mən elə başda hamımız olmaqla, siz azarkeşlər də heç vaxt ruhdan düşməyək, günləri hamımız milliyə dəstək var. Bəli, yəni, yenə də deyirəm, qısa bir müddətdə bu işləri görmək çox çətindir. Dördüncü... Milli elə bir, bilirsiniz, tamam fərqli bir ab-ı hava, tamam fərqli bir iş yeri, tamam fərqli bir, bilirsiniz, axı siz, yəni o milli ölkənin adıdır da bir nömrəsi. Çünki bizim ümumiyyətlə dövlət başçıları hara gedəndə necə qarşılanırsa, milli yığma komandalarda hara gedəndə digər ölkələrə elənçinə səviyyədə qarşılanır. Bu da nə deməkdir? Bu da ölkənin adıdır. Ona görə ola bilərdi ki, futbolçuların özlərində motivasiya baxımından, üstəgəl oyunun, bilirsiniz, çəkisimi deyim, ağırlığımı deyim, hamısı oyundan sonra müsahibələrdə Malta ilə evdəki oyun daha çətin, daha ağır, daha gərgin olacaq danışırdı. Mən inanmıram ki, oradakı olan futbolçuyu hansısa biri istəməsin ki, qələbə qazansın. Amma yenə də o xırda para səhvlər var. Yenə də deyirəm, futbol oyunu səhvlərlə dolu bir oyundur və o səhvlərdən kim az istifadə edəcək, səhv edəcəksə, o da qazanan tərəf, yaxın olan tərəf olacaq. İnşallah ümid eləyək, inşallah biz də dəstək olaq ki, qalan bu oyunları heç olmasa qalib başa vuraq və hər iki üzvüsünə, hər iki oyunu qalib gəlsə, biz birinci yerlə qrupumuzu çıxa bilərik və buna da hamılıqla bərabər buna nail olmalıyıq.
Kamal Quliyev, hər həftənin 4-cü günləri bizdə final fiti layihəsi olur. Anar Salmanov və Babək Quliyevlə. Düz gəlin həftədən etibarən bu layihə həftənin ancaq 2-ci günləri olacaq. Və bu layihədə sizi görmək ümidi ilə və geniş bir şəkildə bu söhbətləri orada eləyəcəyik. Və səbəb final fitində də sizi gözləyirik. Və UEFA Çempionlar Liqası SMS-lər var. Oxuyaq, dərhal keçək oyunlara. Bir SMS oxumaq istəyirəm mütləq. Yazır ki, nədən Azəri futbolçular Türkiyəyə gəlmiyor ya da gələmiyor? Anlamadım. Bir cümlə ilə nə söyləyə bilərik? Amma qısa olsun Kamal Quliyev. UEFA Çempionlar Liqası iki şeydə olar. Mən deyərdim, çoxsunun burada yeri rahatdır. Hə, ona görə. Bir də ki, ailələrindən uzaqlaşa bilmirlər. Ya, boş şey. Boş şey. Rahatlığa da çıxırıb. Tamam. Ya, mən evin tək uşaq olmuşam. Mən atamdan, anamdan... Legioner həyatı yaşamışsınız. 3 il mən legioner həyatı yaşamışam. Doğru. Və onu deyən boş şey deyil. Doğru. Onu deyən birisi... Futbolu sevmir. Yəni, öz sənətinə... Bir yanın yanaşır. Bir yanın yanaşır. Okey, Ayak Bavaria, kişli UEFA Çempionlar Ligası. Hesab ne olar ve bir cümleyle ne söyleyebilir Kamal Quliyev? Yunanistan Ayak ve Bavaria. Bavaria'ya karşı. Elbette ki burada Bavaria... Ama Bavaria pis vəziyyətdədir bu arada. İkinci yerdədir, 4 Bavaria. Pis vəziyyətdə olsa belə Bavaria'nın adı o Ayak için bəsdir. Hesab? Yani hesab oyunda bol gol olacaq, onu deyə bilərəm. Ama qalib gələcək Bavaria, ama oyunda... Hesab. 4-5 top göz olacaq. Mən konkret bir iki söylüyorum, siz? Yani onlar elə, yani en azından 0-4. Eldar nə deyir? 0-3. 0-3. Daha bir oyun, qrupun digər oyunu Ajax Benfica olacaq. Ajax Benfica. Bu oyunu idman Azərbaycan verəcək, axşam 23-də. Maraqlı oyun olacaq bu oyun. Ajax evdə. Birinci yerədir, bəli. 2-1 Ajax qələbə qazanacaq. Olar, yəni oyun qollu qarşılaşmadır. Siz nə düşünürsünüz? Mən bəli, bəli, fikirləşirəm, amma Kemal bəli. Mən də fikirləşirəm ki, Ajax evdə Benfica-nı buraxmaz. Nəyin bahası olacaq? Hesab? Hesab olar. Sonra baxırıq görək kim daha 3-2. Çox hesabı düz tapıb. 3-2 Ajax. Okay. 2-1 bu... 2-2 məncə. 2-1 mən deyirəm 2-2 Kamal Quliyev söyləyir və axşam 23-də İdman Azərbaycan bu oyunu verəcək. Keçdi o bir qrup oyunu. Hoffenheim Lyon. Wow, buyur. Maraqlı qarşı. Hoffenheim sonuncudur, Lyon birincidir. City olan qrupda. Yəni 1-2 Lyon qələbə qazanacaq. 1-0 mən deyirəm Lyon. 0-1. 0-1. Bəli, 0-1. Okay. Mən də 0-1 deyirəm. O bir oyun? City Şaxtyor. Maraqlı oyun olacaq. Çox maraqlı oyundur. Maraqlı oyun. City səfərdədir. Səfərdədir. Şaxtyor City. Özdə biraz hava var, soyuq, qar. O futbolçular da biraz. Yəni burada elə də inanmıram ki çox gol ola. Çox gol ola. Amma City oyunu aparacaq. 0-2 demək olar. Amma mən maraqlı bir hesab söyləyirəm də 2-2. Ya 2-2 ya 1-1, heç içə. Məncə City səhv eləməyəcək, çünki birinci oyun bilirik də uduzdu öz meydanda, Lyon uduzdu. Amma bu dəfə uduzmaz məncə, 0-2 olacaq məncə. Yaxşı, Kamal Quliyev neçə dedi? 0-2 dedi. 0-2-siz, məndə 1-1 söyləyirəm. 0-2. Amma 2-2 də ola bilər. Buyur. Daha bir bugün oynayır CSKA. CSKA kimlə oynayır? Roma CSKA. Yerlərini düz söyləyək. Roma CSKA. Öz meydandadır Roma. Roma qalib gələcək. 2-0. 3-0 deyirəm. Sən? 2-1. Roma qələbəsi. Bəli, bəli. CSKA qol vuracaq. Okey, sonra? Real Madrid öz meydanında qəbul edəcək Victoria. Victoria. Real çox bərbad vəziyyətdədir. Son oyunda da uduzdu Levante'ya. Yaxşı deyil ki vəziyyətdədir, məncə. Yaxşı deyil olsa belə, yəni bu oyunla bağlı danışırıq. 3-0. Yəni 3-0. Yox, orada 5-6 top olacaq. Doğrudur. Konkret hesab. Mən deyim də sizə şut 5-0 ya 6-0. 5-0 götürürəm. Realıq. 5-0, mən 3-0 Eldar. 3-1. 3-1. Yox, 6-0. 6-0. Bütün bu hesabları alırıq, Quliyev. Futbol qutarından sonra baxırıq, görürük ki, hansımız daha çox düz tapmışıq. Tamam. Okey, keçdi o bir oyuna. Young Boys Valencia və bu oyun başladı. Başladı. Üçüncü dəqiqəsidir. Young Boys Valencia oyunu. Young Boys Valencia. Sveçlədədim o oyun. Bəli, bəli. Sonuncu yerə gelir Young Boys Valencia. Burada da ola bilər ki, bu oyunda 3-4 gol olsun. Qalib əlbəttə ki, Valencia. Bir çəkinlə götürəndə Valencia. 1-2 mən deyirəm, Quliyev. Olar. 0-2 mən fikirləşirəm. Siz? Mən də yəni Young Boys'un çünki gol vuracağını fikirləşirəm. 1-2 düşünürsünüz. Olsun. Fikirləriniz? Yox, olsun yox, siz söyləyin. 0-2. Tamam. 0-2. Okay. Və Obron. Günün oyunu Manchester United Juventus. Bu çox möhtəşəm Chelsea oyunu oldu ha. Baxdınız mı bilmədim. United-la çox gözəl oyun oldu həqiqətən. Bollu oyun olacaq. Yəni bol gol. 2-2. Yəni, heç-heçə qutarmağı yandırıcı deyil. Siz neçə söylüyorsunuz? Kimin qələbəsini fikirləşdiniz? Qələbə
Fikirləşirəm ki, Manchester United. Wow. Chelsea ilə oyunda çox möhtəşəm oyun oldu. Ucuzurdular, sonra 2-1 uddurdular. Son saniyələrdə bıraxdılar. Dedim bunu ki, biləsiniz. Çünki o vaxtı dünya çempionatında axşam Braziliya Belgiya oyunu başladı. Həyətdə hamı yığılıb futbola baxır. Domun qabağında, bizim qabağında bizim bir həyətimizin də çayında şey, uşaqdan böyük hamı televizor qoyub oturub baxır. Gəldim, baxdım 3-cü dəqiqə. Dedim ki, 2-1 Belgiya olacaq Braziliya. Hamı qaçacam. Müəllim, sən də Allah qocaldıqcan Estağfurullah. Dedim, mən yaxşı, Allah köməyiniz olsun. Bax, bunu mən dedim, 2-1 Belgiya olacaq. Və ben çıxıdım. Səhəri gün mən axtarıblar ki, mənim sən bu oyun şotun hesabını bilirdin deyir. Bax, Allah Allah. Yaxşı, onda United nə olar? Hesab. United Juventus da hesab nə olar? Mən 2-2 dedim. 3-1. Konkret bir hesab götürək. 2-1. Mən 2-2 deyirəm, Eldar. Mən 1-2. Juventusun qələbəsi. Və efirimizin vaxtı bitti. Bitti. Təşəkkürlər Quliyev. Vallahi bu bileti buradakı olan hamı qazansın. Amma 2 nəfər. 2 nəfər. Bir dənə də əlavənin də 3 olsun. Qalar 3 dənə. Bitti mi proqramımız? Yaxşı. 3 nəfər tamam. 3 nəfər olsun. Bitib mi proqram? Bitti. Bitti. Okey, Quliyev minnətdaram sizə. Instagramda biz kimlər qalib oldu söyləyəcəyik. Minnətdaram Quliyev sizə. Açın, yaxşı, açın. Bax, açın. Tamam. Oxuya bilsəz təbii ki. Mənim o qədər gözəl yazım. Zeynalzadə. Müslüm. Müslüm Zeynalzadə. Əla, 2 bilet getdi Müslümə. Daha sonra Elvin Heydər. Elvin Heydər. Daha bir şəxs. Bir şəxs. Hacı. Hacı. Bəli, zəng vuran. Hacı bəy. Aha. Hacı bəy. Minnətdaram Quliyev, 4-cü gün görüşərik. İnşallah. İnşallah 4-cü gün görüşürük. Minnətdaram, təşəkkür edirəm. Həqiqətən də vaxt necə gəldi, bilmirəm, keçdi. Xanım dinləyicimiz də deyir ki, mən həmişə bilirəm, sağ olun, mən zəng güdəm.